dəfə Messi ilə danışırdıq. Dedi ki, Azərbaycana gedibsən. Nə deyə bilərsən bu haqda? Gəyən kimi 20 yanvar metrosu tərəfə getdik. Taksi sürücüləri bizi görən kimi qolumuzdan tutub basdılar maşına ki, bəs Sumqayıta gəyirik özdə manatdan. Gücdən qaçıb çıxdıq əllərindən. Sonra dostumla Nərmanov deyən bir yer var. Gəldik orada parkda gəzməğa. Dostum şort geyinmişdi. Qaqaşın biri buna görə dostumu çağırdı. Əlindəki bıçaqla uşağı şoşqalayıb deşdi. Dedim, vay da ala, vay. Cavab verdi ki, people have mother sister. Sonra dostumun yasını yola verib, Face-də qəşəx bir qızla tanış oldum. Niki Ayka Şirinka idi. Həyatına anlam yüklüyor. Loading 69 faizat yazılmışdı profilinə. Mənlə danışandan sonra dəyişdi. Messi'nin əcəli, Cristiano'nun dəcəli qoydu. Son olaraq nə demək istəyərdin? PES oynayanda anamdan, bacımdan uzaq durun. Siz qol vuramırsınız deyə onlarda günah yoxdur. Bilin. Toparda dala! Vur yetim! Gol! Hastarım qaçırıq. Neysə gol! Gol, gol! Alın köynəyimi dartmayın! Çənəyimi dartmayın! Gol, gol! Hamısı bu qardaş öz elədi! Messi oğlum! Bu kimdir ha? Messi! Xiyar yığını! Niyə gəlmişdim ama bura? Ha, gol! Angırım! Uşaqlar, nətəs olsun! Qolu kim vurdu? Neymar buradaymış! Yeməni Neymar! Bir gün Ronaldo çatda bir qızla danışırdı. Bu qız qayıdıb dedi ki, Ronaldo bəy, mən sizi Realda da görmək istəyirəm. Və Ronaldo qızın sözünü yerə salmadı, Reala transfer oldu. Cüva, vır tam dindim. Allah kim dedi, qadın yaşardı. Açayım orada. Açıldı mı? Şitliyimiz tutamayacak. Özde real mı? Ha, bunlar niye adam kim oynamırlar? Bax, yoxdur. Tüfe, tüfe, zibin. Geçin. Ne olur? Gol, gol. Üzül istiyorum. Heç tad olmaz. Hara sevdaya baxırsa? Yok. Başımı kıxdırım gerek. Piçe gol vurmasan öyə gəlmə. Topal köpe oğlu. Seni zəlim qalasam. Petuh. Gat. Gəl, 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 gəl. Uduzacaq. Gol! Petat qaldı, haa!